Ölkə ərazisində baş verən qeyri-sabit hava şəraiti nəticəsində Quba, Qusar, Xızı, Şamaxı, Gədəbəy, Şahdağ və digər dağlıq ərazilərə qar yağıb. İnsanlar ilk qar sevinclərini sosial şəbəkələrdə bölüşüblər. Qudyalçay xınalıq məntəqəsi 28 noyabr 2023-cü il səhər saat 8:00 olan məlumat. Hazırda qarın hündürlüyü 14 cm, yağıntının miqdarı 8,2 mm, havanın temperaturu mənfi 8,6 dərəcə.